Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Meyxanaçı Namiq Məna avtomobil qəzası keçirib. Baku Veys xəbər verir ki, bu barədə meyxanaçı özü bildirib. Onun qəzaya düşən avtomobilinin görüntüləri ilk dəfə Xəzər axşamı verilişində nümayiş olunub. Meyxanaçı bildirib ki, qəza Yeni Saray yolunda baş verib. Namiq 30-40 km sürətlə gedərkən Hyundai markalı avtomobil onun nəqliyyat vasitəsini yandan vuraraq qəza törətdiyini açıqlayıb.